Salam, hər vaxtınız xeyir, əziz müəllimlər, abituriyentlər. Bu gün keçən dəfə çəkdiyimiz videonun, hansı ki, Toplu 2019-cu il göyüzlü test veb saytında sözün fonetik xüsusiyyətlərində ilk 100 sualın fonetik təhlilinə isteyirdi, hansı ki, həmin sözlərin bir-bir izahını yazmışdıq. Bu videoda həmin 100-cü sualdan qaldığımız yerdən davam eləyirik. İnşallah sona qədər bütün sualların, bütün sözlərin daha dəqiq tələffüzünə baxacağıq. İndi səhifə 18-də 101-ci sualdan başlayırıq. Fədakarlıqla sözüdür. Bir də mən 100 yazmayacam, 1 qoyuram. Yəni 101-ci sualdan başlayırıq. 1. Fədakarlıqla. Həmçinin ə, sözlərin vurğusunu da yazdıqca qoyacağam. Fəda-carlıqla. Sözün vurğusu lıq hecəsinə düşür. Tələffüzü olacaq: fəda-a uzanır çarıq lan formasında tələffüz olunur. 102-ci sualımız. Çörək otu. Çörək otu mürəkkəb söz vurğu sonuncu hecəyə düşür. Tələffüzü olacaq çörək otu. Yəni belə tələffüz olunma səbəbi özündən sonra gələn o saitidir. 103. sərt liç. Sərt liç. Vurğu düşür sonuncu hecaya tələffüzü olacaq sərt dih formasında. 104-cü sualımız codlaşmaq codlaşmaq. Vuruğu maq hecasına düşür. Tələffüzü olacaq codtaş maq formasında. Baxırıq 105-ci suala. Emasiyanal E M O C I -si A N Ol formasında yazılır, vurğu sonuncu hecəyə düşür. Tələffüzü olacaq E M A C I -si A N Ol formasında. Davam eləyirik 106-cı sözdən: faciə. Faciə sözündə vurğu sonuncu hecəyə düşür. Tələffüzü olur faciyə ağızanır və y əlavə olunur. 107-ci söz: zambaq. Zambaq sözündə vurğu düşür sonuncu hecaya. Sözün tələffüzü olur: zam-baq formasında. 108-ci sualımıza baxırıq: tənbəl. Tənbəl sözündə də həmişə kimi vurğu sonuncu hecaya düşür. Tələffüzü olur: təm-bəl. 100 9-cu suala baxırıq. Maarif. Maarif sözündə vurğu düşür sonuncu hecaya. Tələffüzü olur: Maarif, anın biri düşür və digəri uzanır. 110-cu suala baxırıq. Çəkic. Cə kic vurğu düşür sonuncu hecaya və tələffüzü olur: Cə kiç. C-ciyə keçir. 11-ci sözdən davam edirik itçi itçi sözü ç ilə yazılır, vurğu sonuncu hecəyə düşür, tələffüzü olur itçi formasında. Keçirik növbəti səhifəyə. 112-ci sualdan davam eləyirik. 200 gün. 200 gün formasında yazılır, vurğu sonuncu hecəyə düşür. 100 gün kimi tələffüz olunur. Ola bilər yazıda biraz səliqəsi çıxsın. Nəzərə alın ki, telefon üzərində yazırıq. 113-cü sual: Dastan. Das tan. Vurğu 10-cu hecəyə düşür. Tələffüzü olacaq: Dastan. 114-cü suala baxırıq. Dovşan sözü tələffüzdə, yəni vurğu düşür əvvəldə deyək sonuncu hecaya, tələffüzdə v düşür, o uzanır. dovşan kimi tələffüz olunur. 115-ci söz, yasdı sözü. Yasdı sözdə vurğu sonuncu hecaya düşür. Tələffüzü olur yasdı formasında. 116-cı sözümüz texnik Texnik sözündə vurğu düşür. İlk hecaya texnik. Tələffüzü olur texnik formasında. 17-ci suala baxırıq. 117-ci sual vicdan sözüdür bu. Vicdan. Vurğu sonuncu hecaya düşür. Tələffüzü də olur vicdan. 118-ci sözümüz yanğın sözü vuruğu sonuncu hecəyə düşür burada da. Tələffüzü olur yanıq formasında. 119-cu testimizə baxırıq. Təbii. Təbii sözündə vuruğu sonuncu i-yə düşür. Tələffüzü olur təbii. i-nin biri düşür, digəri uzanır. Baxırıq 120-yə. Səcdə. Vuruğu sonuncu hecəyə düşür və eyni vicdan sözündə olduğu kimi j ilə tələffüz olunur səcdə 121 əladsız əladsız sözü vurğu sonuncu hecəyə düşür buradakı c digər c-lərdən fərqi olaraq istisna kimi ş ilə tələffüz olunur əlaş sözü c samitin normalda j ilə tələffüz olunur amma əladsız sözündə ş ilə daha yüngündür iqtidar iktidar. Vurğu sonuncu hecaya düşür. Tələffüzü olur ik tidar formasında. Davam eləyirik 123-cü sualdan. Yazaq bura 23. Səhifəni çevirək. Vaxtsız sözü. Vaxt siz. Vurğu sonuncu hecaya düşür tələffüzü olur vaxsız t düşür 124-cü suala baxırıq. Tənbəllik tənbəllik vurğu düşür sonuncu hecaya tələffüzü olur təmbəllik formasında 125-ci sual istifadə istifadə. Vurğu sonuncu hecəyə düşür. Tələffüzü olur istifadə. A uzanır. 126-cı suala baxırıq. Tüsdü -tü sözüdür bu. Bu sözdə də vurğu sonuncu hecəyə düşür. Tələffüzü isə olacaq tüs dü formasında. 127-ci sualımıza baxırıq. Çəmənlikdəki tamanlich dəki vurğu sonuncu hecəyə düşür tələffüzü isə bu formada olacaq çamənni dəçi davam edirik 128-ci sözdən apostrof sözü də bu yazılışda 2 o ilə yazılır apostrof vurğu sonuncu hecəyə düşür. Tələffüzü isə apas trof olur. Bu sözdə məsələn belə bir məqam da var ki, 3 dənə samit yanaşı gəlir, amma arasına heç bir sait əlavə olunmur. Bunu da o saitlər çərilsində, o sözlər çərilsində qeyd eləyə bilərsiniz. 129-cu söz mənəviyyat sözüdür. Mənəviyyat vuruğu düşür sonuncu hecəyə tələffüzü olur mənəviyyat mənəviyat y-nin biri düşür 100 30-cu sözümüz poema sözüdür poema vurğu düşür e-yə yəni ikinci hecaya tələffüzü də olur poema formasında 131-ci sözümüzə baxırıq bu avtobus sözüdür avtobus vurğu sonuncu hecaya düşür, tələffüzü olacaq avtobus formasında 132-ci sözümüz papaq sözüdür. Papaq sözündə də vurğu düşür sonuncu hecaya. Olur papaq kimi tələffüzü. 133-cü sualımız xəstə sözüdür xəs tə vurğusu sonuncu hecəyə düşür. Tələffüzü olur xəs də formasında. 134-cü sözümüz ailə sözüdür. Ailə vurğusu sonuncu hecəyə düşür. Tələffüzü olur ayilə formasında. Davam eləyirik. 135-dən 135. 135. Təqsir. Təqsir sözüdür bu. Vuruğu sonuncu hecəyə düşür. Tələffüzü olur təqsir. 136-cı suala baxırıq. Sərbəstlik. Sərbəstlik sözündə vuruğu düşür sonuncu hecaya. Tələffüzü isə bu sözün yəni bir neçə ələrzində dəyişib tələffüz formaları. Burdakı l məsələsinə görə hal-hazırda bu sözün tələffüz forması sərbəsdih kimi götürülür. 137-ci sual müfəttiş. Məfət tiş. Urğu sonuncu hecaya düşür. Tələffüzü olacaq müfət diş formasında Baxırıq 138-ci suala. Müvəqqəti sözdür bu. Müvəqqət qəti. Vurğu sonuncu hecəyə düşür. Tələffüzü olacaq müvəqqət qəti. Baxırıq 139-cu suala bu söz sürtcü sözüdür. Sürt q vurğu sonuncu hecəyə düşür, tələffüzü olur sürtcü. c formasında 140-cı suala baxırıq. Bəxtiyar. Bəxtiyar sözündə də vurğu düşür sonuncu hecaya. Tələffüzü olur bəxtiyar. 141-ci testimiz şairanə sözüdür. Şairanə. Vurğu düşür sonuncu hecaya. Bu sözün tərkibində şair bir uzamma, anədə də bir uzamma var. Şairanə. İki uzamma var. 42, yəni 142-ci sual yerindən sözü. Yerindən. Vurğu sonuncu hecəyə düşür. Tələffüzü olur ye rinnen formasında 43 yəni 143 dəhianə dəhianə vurğu düşür aya tələffüzü olur dahi yanə iki uzamma var bu sözdə 144-cü sözümüz əlbəttə sözüdür Əlbət də. Əlbət də. vurğu ikinci hecəyə düşür. Tələffüzü olur Əlbətdə formasında. 145 vəsait vəsait vurğu i-yə düşür sonuncu hecaya. Tələffüzü olur vəsait formasında. Davam edirik. 146-cı sözdən yazaq bura 46. Köpəkçüllü sözüdür bu. Köpəkçüllü sözündə vurğu düşür sonuncu hecaya. Köpükçülü tələffüzü olur köpükçülü. 147. Lovuğa sözüdür bu. Lovuğa sözündə vurğu düşür sonuncu hecaya tələffüzü olur loğa kimi. 148 şəkil sözü. Şəkil sözü elə yazıldığı kimi də tələffüz olunur, vurğu düşür yenə sonuncu hecaya. 149-cu sözümüzə baxırıq. Məişət sözüdür bu. Məişət formasında yazılır. Tələffüzü olur məyi şət kimi bir dənə e əlavə olunur 150-ci sözümüz oynayırıq oyna yırık oynayırıq buruğu düşür ıra tələffüzü olacaq oy no yurux formasında 51 oxşayırıram sözüdür bu. Oxşayıram. Oxşayıram. Yenə vurğu ora düşür. Tələffüzü olacaq ox Məsələiqsiz yazdım, oronu düzəldək. Səhv başa düşməyin. Sonra qarışıq düşməsindəyəm, düzəldək. Ox şuyuram formasında tələffüz olunur. 52. Yəni 152-ci sualımız təbiət sözüdür. Təbiət vurğu sonuncu hecaya düşür. Tələffüzündə isə bir dənə i əlavə olunur. Təbiət olur. 53. Sözümüz dəftər sözüdür. Dəftər vurğu sona düşür. Tələffüzü olur dəf dər kimi. 54. Bu fəaliyyət sözüdür. Fəaliyyət. Fəaliyyət sözündə vurğu düşür sonuncu hecaya, tələffüzdə ə düşür, a uzanır, həmçinin y-nın biri düşür. Olur fəaliyyət. 155-ci testimiz oğlanlar sözüdür. Oğlanlar. Vurğu düşür sonuncu hecaya. Tələffüzündə isə oğlan nar kimi tələffüz olunur. 156-cı testimiz üstünlük sözüdür. Üstünlük. Vuruğu düşür sonuncu hecaya. Tələffüzü olur üstünlü formasında. Keçirik növbəti sözlərə. Yəni 150 6-cı sözə Daha doğrusu 157-ci sözə. 156-nı işlədik bayaq. 157. Bu söz işıqlı sözüdür. İşıq l vurğu sonuncu hecəyə düşür. Tələffüzü olur işıqlı. Baxırıq 158-ə. Şərait sözüdür. Şə ر ایت yazılır. Şərait vurgu sonuncu hecəyə düşür. Tələffüzü olur şərait. 159-cu testimiz. Bu testdə 2 dənə söz var. Biri çəmənlikdir, biri odunluqdur. İkisini də yazaq. Çəmənlik və odunluq. Odunluq. Hər ikisində vurğu sonuncu hecəyə düşür. Cəmənlik sözü cəmənlik kimi tələffüz olunur. Odunluq sözü odunluq kimi tələffüz olunur. 160-cı suala gəlirik. Burada da iki söz var: xoşniyyətli və xoşxasiyyətli. Hər iki sözü yazaq. Xoş niyyətli və xoş xasiyyətli xoşniyyətli hər ikisi sözdə vurğu sonuncu hecaya düşür. Xoş xasiyyətli tələffüzlərində isə məqamlar bucür olacaq. xoş niyyət di digərində isə xoş xasiyyət xasiyyətli Deyə bilərsən, niyə burada y düşdü? Niyə birində düşmədi? Niyə burada düşdü, niyə yuxarı düşmədi? Çünki baxın, bunu qısa izah eləyim. Xoş bir kökdür, niyyət bir kök. Burada xoş bir kökdür, xass kökdür, ikinci kökdür. İyəc şəkilçi daxilində gəlir. Yəni belə bir məqam var ki, qoşa y söz kökündə gəldiyi zaman dəyişmir, çünki yəni niyyət sözünün kökündə gəlib, iyəc şəkilçinin daxilinə gəldikdə y düşür. Səbəb isə budur. Davam eləyək 61-ci sualdan. Neft çıxarma, neftimiz deyən bura da iki sözü var. Neft çıxarma bir də neft təmiz ləyan. Hər iki sözdə vurğu sonuncu hecəyə düşür. Neft çıxarmada tələffüz olunacaq bu formada: neft çıxarma neft çıxarma digərində isə nef təmiz diyen formasında tələffüz olunacaqlar 162-ci testimizə baxırıq bu testdə variantlarla işləmək lazımdır ona görə 5 variantın 5-ini də tələffüz eləyəcəm birinci a bəndimiz açıq qaydın sözüdür bir-bir yazaq variantları. Açıq aydın. Açığa aydın. A, bu sözdə tələffüzü olacaq a- aydın. Niyə görə? Çünki q-dan sonra a saiti gəlmishdir. Ona görə sait gəldiyinə görə ğ ilə tələffüz olunur. Sonra ürəkdən sözü. Ürəkdən sözü tələffüz olunacaq. Ürəkdən. Bu A variantıdır, bu B variantıdır. 162-nin C variantı. Heyrətlə. Heyrətlə. Vurğu düşür ayağa. Heyrətlə sözündə bunları ayırıq, səliqəli görsənsin. Tələffüzü olacaq heyrətlən formasında. Desə 162-nin D variantına. Eee, bir də qeyd edəliyik. 162 D variantı. Nə deyir? Devə kasadlıq sözü də burda. Kasad lıq vurğu düşür ı-ya, yəni sonuncu lıqə düşür. Tələffüzü olacaq kasadlıq formasında. Bu variantında sandıq sözüdür. Sandıq. Vurğu sona düşdü, tələffüzü olur sandıq formasında. Keçirik 163-ə. 163-cü sual da eyni 162-kimidir. Ona görə bütün variantlar üzərində işləyəcəyik. A variantı. Axar baxarlı. Axar trep baxar l vurğu sonuncu hecəyə düşür. tələffüzü olur axar baxar r formasında. B variantında söz artıq tamaq sözüdür. Daha artıq tamaq sözü səhv tələffüz elədim deyəndə düzəldəyə yazını artıq təmah artıq təmah tələffüzü olur bu formada r tıx təmah tə Ta düzəldə yazın bu formada tələffüz olunacaq davam edirik c variantından cəsarətlə cəsarət lə Uruğu düşür burda rət hecasına cəsarətlə tələffüz olacaq cə sarətlə formasında cəsarətlə. D variantında söz çəmənd sözüdür. Çəmənd sözü tələffüz olunacaq cəmənd kimi. E variantında ağ birçək sözüdür. Ağ bir cəç Bu da tələffüz olunacaq ağ 1 cəh formasında. Kəmən sözünə vurğu sona düşür, ağbircək sözündə vurğu sonuncu hecəyə düşür. Davam eləyirik 164-cü sualdan. Bu da digər suallar kimidir. 5 variantın 5i üzərində işləyəcəyik. A variantı Uzaq görünilliklə uzaq görən lik lə Burda vurğu o lik hecasında düşür uzaq görənliklə Tələffüzü olacaq uzaq görənli nən formasında B variantı İtaeyətçarlığı sözüdür Yazaq onu da İtaeyət çarlıq la vurğu lq hecəsinə düşür. Tələffüz olacaq itayət çar rıqlan formasında. C variantındakı sözümüz sənətkarlıqla sözləridir. Sözüdür sənət çar lqla. Burda da vurğu lq hecəsinə düşür. Tələffüzü olacaq sənət 4 rıxla D variantındakı sözümüz xəyanətçarlıqladı. Xəyanət 4 xəyanət lıqla ekranı biraz yuxarı sürüşdürəy. Xəyanətçarlıqla sözdür. Burada da vurğuluqa düşür, tələffüzü olacaq Xəyanət çar rıqla formasında tələffüz olunacaq. Qaldı e variantı. E variantındakı sözümüz səmimiyyətlə. Səmimiyyətlə sözüdür. Səmimiyyətlə. Burada vurğu yat əcasında düşür tələffüzü olacaq səmimi burada i e, uzanır səmimi y onun biri düşür və n kimi səmimiyyətlə formasında tələffüz olunacaq davam edirik 165-ci testdən yazaq bura 165 burada da Bütün variantlar üzərində işləmək lazımdır. Ona görə başlayırıq A variantında itayətçirlə 165-də itayət çarlıqla 165 vuruğu olluqəcasına düşür. Tələffüzü olacaq itayət çarrıqla çarrıqla A variantındakı sözümüz sənətkarlıqla sözüdür. Sənət çarlıqla vurğu olluğa düşür. Tələffüzü olacaq sənət çrıxla. C variantındakı sözümüz xəyanətçarlıqdır. Xəyanət çarlıq la vurğu yenə l qecasına düşür. Tələffüzü olacaq xəyanət çarrıqnan çarrıq nan formasında tələffüz olunacaq. D variantındakı sözümüz uzaq görünliklə sözüdür. D variantı. Uzaq görən lichla vuruğu düşür lichəcasına tələffüzü olacaq uzaq görən ni ilə e variantındakı sözümüz ə, səmimiyyətlə sözüdür səmimi yətlə səmimiyyətlə sözü vuruğu yət əcasına düşür səmimiyyət nən kimi tələffüz olunacaq. Keçirik 166-cı suala. 166-cı suallara da həmsinin variantla işləmək lazımdır. A variantında oynayır sözüdür. Oy na Buranı düzəldək. Oy nayır oynayır sözü vurğu sona düşür, tələffüzü olacaq oy-no-yur formasında. E variantında aş, aşiq sözüdür burada. Aşiq bir də hüquq sözü, 2 dənə sözü var B variantında. Aşiq hüquq kəritində vurğu sona düşür. Aşiq bu formada tələffüz olunur. Hüquq da hü-quq hayla tələffüz olunur. Keçirik 166-nın C variantına. Qeyd edəyək burda 66-nın C variantı. C variantında iki söz var: vaqiə, təbii. Vaqiə və də təbii sözləri. Vaqiə sözünün vuruğu sona düşür, yəni əyə tələffüzü olacaq a uzanır, vaqiə. Təbii sözündə də vurğu sonuncu hecəyə düşür. Tələffüzü olacaq təbii. D variantında 167-də yaxın ə, daha doğrusu biz 166-ya baxırdıq. Hə, mən bu vaqiə təbiini 167-ninlə qarışdırdım. Ona görə burdan silirəm bu sözləri. Bu 167-nin C variantı idi. İndi 166-nın C variantını yazacağam. 166-nın D variantında maniyə və nailə sözləridir. Testlərin yerini qarışdırdım. Maniyə və nailə sözləridir. Maniyə sözündə vurğu əyə düşür. Tələffüzü olacaq maniyə. Nailə sözündə vurğu sona düşür. Tələffüzü olacaq nailə. 166-nın D variantında gözəlləşdirərik gözəlləşdirərək sözüdür. Bir də şəhərlər arası sözüdür. İki dənə söz verib. Şəhərlər arası. Gözəlləşdirərək vurğu düşür ər hecəsinə. Gözəlləşdirərək r Rə, daha doğrusu. Tələffüzü olacaq gözəl gözəl ləştirərih formasında. Sonra şəhərlər arası da olacaq. Şəhərlər ara şəhərlər arası formasında tələffüz olunacaq. Şəhərlər arası vurğu sonuncu həcəyə düşür burada. 166-nın e variantında tüfəng, çaləng sözləridir. 2 dənə söz verilib. Tüfəng və challenge tufanc challenge hər ikisində vuruq o sə ona düşür tələffüzlərində ortaq məqam var hər ikisi k ki səsi ilə ifadə olunur challenge kimi tələffüz olunurlar indi keçirik 167-ci suala yazaq burada 167 yenə variantlarla işləməli a variantı toplayır ağlayır hər iki sözü yazacağıq bura toplayır və ağlayır. Toplayır, ağlayır. Hər ikisinə vuruq olsun, adışır. Toplayır sözü olur toplu yur. Ağlayır sözü də tələffüz olunur ağlıyır kimi. Sonra B variantından davam edirik. 167-nin. Bura da qeyd edək 67-nin A variantındayıq. Məntiq, natiq sözləridir burada. Məntiq və natiq. Hər ikisində vuruğu sona düşür. Məntiq sözü tələffüz olunur mən tik formasında. Natiq sözü də olur na tik formasında auzanır. C variantında vaqiə təbii bayaq vaqiə və təbii sözlərini yazmışdım səhvən bir də bura qeyd eləyək hər ikisində vurğu sonad düşür tələffüz olunur vaqiə və təbi formasında d variantında sözlər yaxşılaşdırarıq və əmtəşünaslıq hər iki sözü qeyd eləyək bura yaxşılaş dərarıq və əmtəşünaslıq uzun sözlərdir. Əmtə şünaslıq. Yaxşılaşdırıraq. Yenə ra hecasına düşür burda. Tələffüzü olacaq yaxşı la dərıx formasında. Sonra əmtəşünaslıqda olacaq mt ənə biri düşür şnastıq formasında daha sonra e variantına keçirik qəşəng nəhəng sözləri bu sözlərin də ortaq cəhətləri var qəşəng və nəhəng vurğu hər ikisində sona düşür qəşəng sözü tələffüz olunur qəşəng ç kimi nə hanc sözdə həmçinin nə hanc çəkimi tələffüz olunurlar. Keçirik növbəti suala 168. 168-ci sual da yenə variantla işləməli sualdır. A variantı. Asanlıqla asanlıqla, asanlıqla vuruğu l-a düşür, tələffüzü olunacaq asan mənn formasında B variantındakı sözümüz əsnəyərəkdir. Əsnəyərək. Əsnəyərək yer hecəsinə düşür. Tələffüzü olacaq əsni yərək. Xış dilik. C variantındakı sözümüz cürətli sözüdür. Cürətli. Cürətli sözündə vurğu sona düşür. Tələffüzü olur cürət d formasında. D variantında elektrik sözüdür. Və ya elektrik. Bu sözün vurğusu yerinə görə həm elektrik ikinci hecəyə düşə bilər, həm də elektrik üçüncü hecəyə düşə bilər, cümlədə işlənmə yerindən asılıdır. Tələffüzü də olacaq elek trik E variantındakı sözümüz ehtişamla. E eh, sözü səhv yazdım yenə. Düzəldək. E h t i ş a m l a Tələffüzü olacaq e h t i ş a m n formasında. Ehtişamla vurğu düşür ehtişam şam əcasına. 169-cu sual. Bu sual da variantlarla işlənməlidir. Dərdləşmək sözü A variantı. Dərd ləş məc. Vurğu sonuncu hecəyə düşür. Tələffüzü olacaq dərt dəş məh formasında. B variantı. Heyrətlənmək. Heyrət lan məc vurğu sonuncu hecəyə düşür tələffüzü olacaq heyrət dämmə formasında c variantında cinayətkarcaсына cinayət çarcasına cinayət burada vurğu kar hecəsinə düşür cinayətkarcasına tələffüzü olacaq cinayət çər jəsən burda dəyişik məqam yoxdur fərqli məqam yoxdur bu sözdə bir dənə au uzanır sonra dalamak sözü dalamak vurğu sonuncu hecəyə düşür tələffüzü olacaq dalamak y variantında isə çempionat sözüdür çemp Onat. Vuruğu düşür sonuncu hecaya. Tələffüzü olacaq chempiya nat kimi, chempiyan nat formasında. Bun budur. Orda mı kimi yazdım. Burdakı samit m-dır. Ona düzəliş verim, sonra yanlış anlaşılmasın. Chempiya nat kimi tələffüz olunur. Keçirik növbəti suala. 170-a Yazaq bura 170. 170-ci sualda 3 dənə söz verir: dahi, məna və elan sözlərini. Hər üçünü yazaq: dahi, məna və elan. Bunu şərtdə verir. Dahi vurğu sonra düşür, a uzanır tələffüzdə. Bu formada tələffüz olunacaq. Məna sözündə vurğu sona düşür. Tələffüzü olacaq məna, a uzanır. Yəsa e uzanır. Elan sözündə vurğu yenə sonuncu hecəyə düşür, a-ya e uzanacaq lan formasına tələffüz olunacaq. Keçirik 71-ə, yəni 171-ci suala. Hazırlıq sözü də burda. Yazaq hazırlıq vuruğu sonra düşür, tələffüzü olacaq hazır rıx formasında. 72 asanlıqla tezliklə iki söz var burda. Hər ikisini qeyd eləyək. asan lıqla və tezliklə. Asanlıqla vuruğu lıqa düşür, tezliklə də likə düşür. Tələffüzü olacaq asan nıx nan tezliklə də olacaq tez di nan formasında keçdi 173-cü testə qalaqlamaq sözü qalaq laq la, vurğu sona düşür tələffüzü olacaq qalaq laq la, 174-cü sözə keçirik. Qabaqlaşmaq sözüdə bu. Qabaq laşmaq. Burda da vurğu maqəzasına düşür. Tələffüzü olacaq qabaq laşmaq formasında. 175-ci sualda inanmaq sözüdür. İnanmaq tələffüzü olacaq inam mağ formasında 76-cı sözümüz teatr şunaslıq sözüdür teatr şü nas lık Tələffüz vurğu düşür burada. Teatr şunaslıq sonra düşür. İnanmaq sözündə də vurğu sonra düşürdü, onu qeyd eləməmişik. Şey. Tələffüzü olacaq bu formada. Tiatr şunas dıx formasında. Teatr şunasdıx. Davam edirik 177-dən. Yazaq bura 77. Buradakı sözümüz olacaq rəngbərəng sözüdür. Yazaq bura rəng b rəng. Sözün tələffüz forması olacaq rəng b rəng. Hər ikisində qıl kimidir? Rəngbərəng vurğu düşür ilkəcaya, rəngbərəng. 178-ci sözümüz. Late motive. Late ma mo te yazılır, vurğu sona düşür. tələffüzü olacaq late motiv 179 dilovlamak sözü dilov la mak vurğusu sona düşür. tələffüzü olacaq dilo la mak vur düşür, o uzanır. 180-ci testimizdə söz həcimcə sözüdür. Həcimcə vurğu əyə düşür. Tələffüzü olacaq həcimcə. 81-ci sözümüz 181 sehləmək. Sehir ləmək sözüdür. Vurğu sona düşür. Tələffüzü olacaq Sehir rə məh formasında 182-ci sözümüz zülmkar sözüdür. Zülm çar vuruğu düşür sonuncu hecaya zülmkar tələffüzü olacaq zülm çar kimi 183-cü sualdan davam eləyirik. İttifaq sözüdür ittifaq Vurğu düşür sonuncu hecaya ittifaq kimi tələffüz olunur. 184 yaşayaraq sözüdür. Yaşa yarak. Yaşayaraq vurğu yar hezasına düşür. Tələffüzü olacaq yaş ya raq formasında 185-ci sözümüz ürəkaçan sözüdür. Ürək açan. Vurğu sona düşür. Tələffüzü olacaq ürək açan. 186-cı sözümüz peşəkarlıq istəyi. Peşəkarlıq istəyi söz birləşməsi kimi verir. Deyir ki, birinci tərəfin, yəni peşəkarlıq sözünün tələffüzünü yazın. Deməli, söz tələffüz olunacaq peşə ç rğ formasında. ğ kimi tələffüz olunur özündən sonra i gəldiyinə görə. 187-ci sözə keçirik indi. Testə keçirik. 187. Burada da söz birləşməsi verib. Sənətkarlıq örneyi sənət çarlıq nümunəyi yenə aslı tərəfin tələffüzünü istəyir bizdən sənət çar rıx kimi tələffüz olunur yenə ğ kimi özündən sonra sait gəldiyinə görə 188-ci testimiz azadlıq sözüdür azadlıq vurğu sona düşür. tələffüzü olacaq azat tıx formasında. 189-cu sözümüz də azadlıq sözü olduğuna görə onu yazmıram. Eyni sözdür. Keçirik 190-a. tərpənmək sözü tərpən mək sözüdür. Tərpənmə vurğu sona düşür. Tələffüzü olacaq tərpəm meh formasında 190 birinci sözümüzdə e, yox fərqli də bu yaxınlaşdıqca sözü də bu yaxın laş dıqca yaxınlaşdıqca vurğu dıqa düşür tələffüzü olacaq yaxın naş dıqca formasında 192-ci sualımız ümidlə sözüdür. Ümidlə. Ümidlə sözündə vuruğu e-yə düşür. Tələffüzü olacaq ümid ümidlə olacaq tələffüzü t kimi tələffüz olunur. Ümidnə. 193. Ürəklə Ürəklə sözündə vurğu yenə ikinci hecəyə düşür, tələffüzü olacaq ürəklən formasında 194 korrektor sözüdür bu söz. Kor rek tor kimi yazılır. Korrektor vurğu rekə düşür. Tələffüzü olacaq kar rek rektor 190 5-ci sözümüzə baxırıq, indi testimizə baxırıq. Bu şapallaq sözüdür. Şa şa-pa-laq. Şapallaq sözünə vurğu sona düşür. Sözün tələffüzü isə olacaq şapallaq kimi. Q-x-a keçir. Şa-pa-laq. 196-cı sözümüz şərəflə sözüdür. Şərəflə. Vuruğu rəf əcəsinə düşürük şərəflə. Tələffüzü də olacaq şərəflən formasında. Keçirik növbəti söz 197-yə. Yazaq bura 97. Həyəcanla sözüdür bu. Həyə canla Vurğu zana düşür həyəcanla tələffüz olacaq həyəy həyəcan nan formasında. Həyəcanla 198 məhsuldarlıq sözüdür burada. Məhsul tırluq. Vurğu sona düşür. Tələffüzü olacaq məsul tar rıx formasında 199-cu testimiz mehribanlıq sözüdür. Mehriban lıq bu bədə mehribanlıq sözünə vurğu sona düşür. Tələffüzü olacaq mehriban nıx formasında. 200-cü sualımız Bu dəyişgən sözüdür. Dəyişgən. Vurğu sona düşür. Tələffüzü olacaq dəyişgən formasında. 201 sürüşkən sözü. Sürüşkən. Tələffüzü olacaq sürüşcən formasında. 200 2-ci sual. Tələffüz sözüdür bu. Tələffüz. Vurğu sona düşür. Sürüşcən sözündə də vurğu sona düşürdü. Tələffüz sözü necə deyilirsə, elə də necə yazılırsa elə də deyilir. Tələffüz olur. 200 3-cü sualımız. Tənəffüs. Tənəffüs sözünü də həmçinin tələffüz sözü kimi vurğu sona düşür və yazılışı ilə deyilişi dəyişmir. Tənəffüs. 204-cü sualımız prodüser sözüdür. Pro du ser prodüser. -du Vuruğu duyğə düşür. Tələffüzü olacaq pro du ser formasında. 205-ci sual. Potensial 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 vurğu sona düşür, tələffüzü olacaq potensial formasında 206 demokratiya yazılır. D e m o k r a t i y a. Demokratiya ra hecəsinə düşdüyü vurğu, tələffüzü olacaq dema kratiya formasında keçirik 207-ci suala. 207 səbirlə sözüdür bu. Yazaq bura səbirlə. Vurğu iyə düşür. Tələffüz forması olacaq sə birlən formasında. 208 bənövşə Bənövşə sözündə vurğu sona düşür, tələffüzü olacaq bənövşə, v düşür və uzanır. 209. Sumaq. Sumaq-ı qəna yazdır vurğu sonuncu hecəyə düşür. Tələffüzü olacaq sumaq. 210-cu sual. Aqronom yazılışı 2 o ilə olacaq. Aqronom vurğu sonuncu hecəyə düşür tələffüzü olur aqranom kimi 11-ə baxırıq 211-ə poliqrafik poli qrafik kimi yazılır poliqrafik vurğu sona düşür tələffüzü olacaq poliqrafik kimi 212-yə baxırıq sərtləşmək sərt lash match vurğu sona düşür, tələffüzü olacaq sərt dash mah formasında. 213-ə baxırıq, sanmaq. sanmaq tələffüzü olacaq sammaq formasında. Vurğu düşür sonuncu hecaya sanmaq. 214. Dövlətli sözü. Döv-lətli. Vurğu sona düşür. Tələffüzü olacaq dövlətli formasında. 215. Quraqlıq illəri söz birləşməsi kimi verilib və aslı tərəfi istəyir. Quraqlıq illəri. Tələffüzü olacaq qıraqlıq kimi. Niyə görə bu qx oldu? Çünki özündən sonra samit gəldi. Niyə görə bq oldu? Çünki özündən sonra i səsi gəldi. Davam eləyirik 216-dan 216. 216. Burda da qıraqlıq illərdi 216. Ona görə 216-ya təkrar yazmayacam. Keçirik 217-yə. Teatr TL teatr TL teatr tələffüzü olacaq TLT yaatr Vurğu düşür TLT teatr a-ya düşür TLT teatr. Yəni sonuncu hecaya. 118 118-ci sualda da həmçinin teatr sözüdür. Onu yerə onu təkrarlayıram, yazmıram. Keçirik 219-a. 219 bu təvəqqü sözüdür. Təvəqq burğu sona düşür. Tələffüzü olacaq təvəqq q formasında. 220-ci sual, 220. Çəpərlənmək. Çəpər lan məc vurğu sona düşür, tələffüzü olacaq çəpər rəmə formasında. 221 hövsələ hövsələ vurğu sonuncu hecəyə düşür. v düşür, övzanır. ö uzanır. hösəllə kimi tələffüz olunur. 222 yaxınlaşarkən Düzoxudum. Yaxın laşar can. Yaxınlaşarkən, yəni şar hecəsinə düşür, tələffüz olunacaq yaxın naşar can formasında. 223. İstiqamət sözüdür bu söz. İstiqamət. Vurğu sona düşür tələffüzü olacaq. isti istiqamət 224-cü sualımız labud sözüdür. labud vurğu sona düşür, tələffüzü olunacaq labud formasında. 225 namizəd sözüdür bu söz. namizəd tələffür vurgu düşəcək sona tələffüzü a uzanır namizət d t kimi tələffüz olunur. Keçirik 220 6-cı sualımıza. 26 İdeoloji sözüdür bu. İdeoloji yazılır. İdeoloji vurgu sona düşür, tələffüzü olacaq idiya loji 27, yəni 127. Bu maniyə sözüdür. Maniyə vurğu sona düşür, tələffüzü olacaq maniyə formasında. 128. Tünd xasiyyət. Tünd xasiyyət sözü tünd xasiyyət vurğu sona düşür tələffüzü olacaq tünd ə, a uzandır burada xasiyyət tünd xasiyyət olacaq 229 abadlıq sözü abadlıq vurğu sona düşür tələffüzü olacaq abad dıq formasında 230 naməlum sözdür bu söz Na məlum vurğu sona düşür. Tələffüzü olacaq na məlum. 2 uzanma var bu sözdə. 231. Təmənnasız. Təmənnasız. Vurğu sona düşür. Tələffüzü elə yenə təmənnasız olaraq qalacaq. Təmənnasız. Dəyişiklik yoxdur. 232. Tərtəmiz. Bu sözdə vurğu düşür ilkicəyə. Tərtəmiz. Tələffüzü elə yazılışı kimidir. Heç nə dəyişmir. Tərtəmiz. 33. Heyrətlənmək sözüdür bu söz. Heyrət lən məc. Vurğu sonuncu hecəyə düşür. Tələffüzü olacaq heyrət dəm məh 234 qonaqsevərlik qonaq sevərlik tələffüz olunacaq qonaq sevərlik qonaqsevərlik sözündə vurğu sona düşür 235-ci sual, 2 dənə sözü var burada. Ona görə keçək o biri səhifədən yazaq. 235-i yerləşsin deyə. 35. Comedy combine. Comedy kom və combine. Comedya buruğu e-yə düşür. Tələffüzü olacaq komediya formasında. Combine vurğu düşür baya, combine. Tələffüzü olacaq com bain. 236 Xarlanmaq. Xarlanmaq və iki söz var, hiddətlənmək var bir də. Onu da qeyd eləyək. Hiddat lanmaq. Xarlanmaq sözündə vurğu sona düşür. Tələffüzü olacaq xar ram max formasında xarlanmaq. Hiddətlənmək sözündə vurğu sona düşür. Tələffüzü olacaq hiddat dam meh formasında. 237-ci Testimiz 2 söz var. Odlanmaq və onminlik sözləri var. Hər iki sözü yazaq. Odlanmaq və onminlik. Odlanmaq sözü od tam maq kimi tələffüz olunur, vurğu sona düşür. Onminlik sözündə vurğu sona düşür. Tələffüz olunur om minni formasında. 238-ci söz ə, testimiz bir növbəli, bir otaqlı. 2 dənə sözdür, hər ikisini yazaq. Bir növbəli və bir otaqlı. Bir növbəli vurğu sona düşür, tələffüz zamanı bir nöbəli olur. Bir otaqlı vurğu bu da sona düşür. Bir o ta h l kimi tələffüz olunur. 230 9-cu testimizdə də bir növbəli və bir otaqlı sözlərini soruşur. Ona görə bunu təkrar yazmıram. Keçirək 240-cı sualımıza. Yazaq bura 240. Burda yararlanmaq və yaraqlanmaq iki sözü var. Yarar lanmaq İkinci sözümüz də yaraq sözü səfi yazdım, düzəliş verək. Yaraq lan mak. Vurğu sonadadır, tələffüzü olacaq yarar rammax formasında. Yaraqlanmaq da olacaq. Yaraq, yaraqlanmaq kimi. 241-ci testimizə baxırıq. Burda da eyni yaraqlanmaq və yararlanmaq sözləridir. Ona görə keçirik 242-yə. Adlı, sanlı və şadlanmaq iki dənə söz var burda da. Adlı, sanlı və şadlanmaq şadlanmaq adlı sanlı bu sözün tələffüz forması olacaq ad sanm formasında şadlanmaq sözüdə olacaq şad dam maq kimi 243 burada iki söz var diktofon diktofon v akardion a k ar d e on diktafon sözündə vuruğu sona düşür, tələffüzü olacaq dik ta fon akardion sözü də tələffüz olunacaq ak ar d i on kimi 144-cü sözümüz adlı sanlı və şənlənməkdir. Adlı sanlını bura da yazmışam. Şənlənmək yazaq bura yalnız. Şən lən mək. Tələffüz olunacaq şən səf yazdım mənə. N olmalıdı orada da şənlənmək kimi tələffüz olunacaq şən nəm məh formasında tələffüz olunur. 245-ci sözümüz diktafon akordiyondur. Yəni 43-dəki sualla bir-bir eynidir. Ona görə onu təkrar yazmıram. Keçirik 246-cı sözümüzə. Yazaq bura 46. Testəyə baxırıq. Munbit və Emblem sözləridir bu. Munbit və Emblem. Emblem İndi sözünə vurğu sona düşür, tələffüz olunur. Mim bit kimi. Emblem sözündə vurğu sona düşür, tələffüz olunur. Emlem. 247-ci sözümüz də həmsilə testimiz də mim bit və emblemdir. 248-də konkret, konqress sözləri var. Konkret və konqress sözləri var. Tələffüz olunacaq kan, kret və konqress kimi. Kanqress. 49-cu testimizdə linguafon, lingafon və monastər sözləri, 2 dənə sözü var. Monastər. Linguafon vurğu sona düşür. Konkret Kongress bunlara da vurğu sonradan düşürdü. Linqafon bu formada tələffüz olunacaq. Linqafon monastırda olacaq. Manastr formasında. 250. 250, yəni sonuncu testimizdə 3 dənə sözü var. Bunun birincisi çatlamaq. Çat la maq ikincisi dovşan üçüncüsi isə elliklə sözləridir çatlanmaq sözü olacaq çat da maq formasında xış dilik yoxdur xı, daha doğrusu onu səhv yazdım çatda maq çünki q h kimi tələffüz olunur Tovşan sözü tələffüz olunacaq. Tovşan kimi elliklə sözü tələffüz olunacaq elliklə formasında. Çatlamaqda vurğu düşürsün ona. Eee sonra tovşanda ee, vurğu düşürsün ona və ellikdə də vurğu düşür, düşür likə. Deməli bu İzahda bu videoda biz fonetikada sözün fonetik xüsiyyətləri bölməsində olan bütün testlərin bir-bir, hətta bəzilərinin variant-variant sözlərin tələffüzünü, yəni izahlı tələffüzünü verdik. Bugünkü videodan bu qədər. Növbəti izahlarda inşallah daha maraqlı izahlar, daha maraqlı testlər sizi gözləyəcək. Bu da qeyd eləyək ki, bir də onlayn dərslərimiz üçün qeydiyyatlar da var. Qoşulmaq istəyənlər onlayn dərslərimizə 055 418 82 02 nömrələri ilə əlaqə saxlaya bilər, zəng və ya WhatsApp-dan əlaqə saxlaya bilərsiniz.